Beynəlxalq Qırmızı Xaç Komitəsi əməkdaşlarının müşayiəti ilə Xankəndi Göru istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni nəsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Muğan TV reporta istinadən xəbər verir ki, bugün məntəqədən Xankəndi Göru istiqamətində Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus ümumilikdə 9 nəqliyyat vasitəsi keçid edib. Həmin nəqliyyat vasitələrinin içərisində Beynəlxalq Qızıl Xaç Komitəsinin üzvləri, sürücülər, müşayiətçilər, tibb işçisi və xəstələrdən ibarət ümumilikdə 30-a yaxın şəxs olub. Həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin edilib. Bu bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsində keçidində heç bir maneənin, hər hansı çətinliyin olmamasını göstərir. Həmçinin Ermənistanın Azərbaycan tərəfindən Laçın yolunun blokadada saxlanılmasına dair iddialarının yalan və böhtan olduğunu növbəti dəfə sübut edir. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.